Okay, Google. Heyvanlar niyə qış yuxusuna gedirlər? Qış yuxusu canlıların soyuq və quraq dövrlərdə yaşadığı prosesdir. Bu termin əsasən ayılarla əlaqələndirilir. Amma təkcə ayılar yox, başqa canlılar da qış yuxusuna gedirlər. Sıpağa, qurbağa, yarasa, dağ sıçanı, kirpi kimi heyvanları bunlara misal olaraq göstərmək olar. Qış yuxusu zamanı ürək döyüntüsü, nəfəs alma yavaşlayır, bədən temperaturu aşağı düşür. Həmin heyvanlar dərin yuxuya getməmişdən əvvəl intensiv şəkildə qidalanır. Böyük miqdarda qida ehtiyatı topladıqdan sonra qış yuxusuna gedirlər. Onlar bunu qidaların çətin tapıldığı qış fəslindən sağ çıxmaq üçün edirlər.